Xalq artisti Niyaməddin Musayevin qızı Azərbaycandan köçüb. Bu barədə sənətçi evdəkilərə salam verilişində danışıb. Qızım Röya ailəsi ilə birgə Kanadaya köçdü. Ötən aydan gediblər, deyə Musayev vurğulayıb. Əməkdar artist Elnarə Abdullayeva açıqlamaları ilə diqqət çəkib. Sənətçi verilişlərin birində qonaq olarkən sosial şəbəkələrdə ona yazılan bəzi şərhlərdən söz açıb. Məni kobud adlandırırlar, deyirlər ki, özünü xanım kimi apar. Mən cəmaatdan razıyam, hamını çox istəyirəm. Bilmirəm o sözləri kimlər deyir. Üzümü onlara tuturam. Sizə incə xanım kimi özümü göstərim, cəmaatın cibinə girim. Təbii ki, o sözü yazan xanımlardır. Sizin kimi evlər dağıdım, mən kobudam, kənd adamıyam. Sevirsən, bax, sevmirsən, niyə baxırsan? Sənə nə güc düşüb ki, orada yazırsan? Sənə Elnarə xanım lazımdır, sizə nə lazımdır? Mən nə idim? O gün bir adam var idi. Dedi ki, gəlinin çay gətirməyi olmaz, onu söydülər. Gətirməlidir deyəni də söydülər. Ortaq məxrəcə gələk, nə edək? Deyirlər, buna bax, üzünə botoks vurur. Halbuki üzümdə yoxdur. Dəlinin yadına daş salırlar, gedib elətdirəcəyəm. Onlar niyəm olmayanı yazmaqla özlərini günaha batırırlar. Məni ya da başqasını sevmirsənsə, gördün, keç.